maraqlanmalı. Ha, heç cavan keç qalıb. Keç dənə sözlər. Keç. Özüm ehtiyatlı olan zabitəm, yəni dəfə bölgəsində qulluq edirəm. Özüm o haqqda şey var, yəni qulluqdur, onu göndərəcəm, yəni orada getirilər var, baxarsın. Bazar haqqında, bazardan nə şikayətim var, nə dərdim var, deyil, bazar yox, ümumiyyətlə, bazardan şikayətim var, deyil, oradakilər qalıb orada, oradakilərimizdə, Qəsəbədən. Niyə abzor qalıb verilmiş? Damatın üzdəşliyi problemi. Qəsəbədən nə xeyir görmüşük, nə qalmaq qəsəbədən? Bir vəxil kimi onların yanında... Göyə oturduğunda satılır, göy satılmır, bir şey eləmirik. Hər yer pazardır, ay balı, valla. Orada alverilə, zibil zat dökülür, oram Santariyada hər yer. Kim göy, kim əsasını tökür sümüyü deyə yollara? Yıxırlar pazarın üstünə. Pazar yazıqda qarşısın. Bizdə adam yoxdur. Ay bala, problemim çoxdur. Ay bala, başqa bir adına. Mən hava bir kömək eləyib. Qalaq mı Pazırkov mənə kömək eləyib? Həsən ağa Rəna Şirəfqızı. O vaxtı Pazırkov mənə hürmət yoxdur. Başsız qazıram, pensiya almıram, bir şey almıram. Vuruşmuş göyləri satırmış, sonra da bulmuş. Göstərir də dəqiq deyirsiniz. Dəqiq deyirəm, day bala. Ha, pensiyası mən 50-62 yaşım var. Pensiya mənə verən yoxdur. Müraciət eləmişsiniz. Müraciət eləmişsiniz, deyir 61 yaş tamam olanda. 62 yaşım var. İşime baxam, rüşvət istəyir bala. Rüşvət, rüşvət. Rüşvət horruq gedir bala bu dünyada. Valla. İnşallah. İşimizə baxan yoxdur. İnşallah xalqın köməyi ilə, cəmaətin köməyi ilə biz rüşvətxor məmurlara qarşı amansız mübarizə aparacağıq. Yəni bugünkü gün mən üzündən nur tökülür bala. Hər şey demişəm, indi də deyirəm. Yəni bu gün o rüşvətxor məmurların Azərbaycana elədiyin heç ermənilər eləmir. Ay, çünki hər tərəfli, hər tərəfli. Ay sağ ol. Ölkənin inkişafın baltalı. Halal olsun sən. Bu cəmaəti bilərəkdən dövlətə qarşı sən narazı salırlar. Halbuki, yəni mən əminliyəm deyirəm ki, yəni dövlət tərəfindən bu cəmaat hər bir şey ayrılır, hər bir yardım, hər bir. Amma gəlib yerinə çatmır, onun da günahı yenə biz özümüzdədir, yəni rayon sakinlərindədir. Mən ona görə deyirəm ki, yəni bizim rayonumuzdan seçilən bir insan olsa, nə qədər bilməsə də, nə qədər pis olsa da, yəni bu rayonun cəmaatına biganə ola bilməz. Çünki niyə görə, mən burada böyümüşəm, mən 5 ildən də sonra bu cəmaatın içində almasını uzağa gəlmək üçün cəmaat nəsə eləməli. Sən, ay, bu rayonun üçün çox gedib bizim aybana. Allah sizə dəyməsin. Əlim Allah'ın olsun, seçilənlər seçilir. Əvvəlcədən seçilən qabağa gəlib deyirlər ki, ay belə eləyəcək, elə eləyəcək. Amma seçkidən sonra heç özləri də görsənmir. Dəyərdiyi də deməyə adam da. Mənim evim bu rayonda. Mən atam bu rayonda. Mənim anam müəllimə işləyib uzun müddət. İndi pensiyaya çıxdı. Adı Məmmin Məmmin. 228 saylı məktəbdə işləyib. Orada uşaqlarım oxuyub, heç bir musiqi. Ulduz müəllimə. Atam zavodda, dərin özüllər zavodunda, ulu özlərin adını aşıyan. Dərin özüllər zavodundan deyib, o da indi pensiyadadır.